Sumqayıt Şəhər Polis İdarəsinin Dövlət Yol Polisi Şöbəsinin əməkdaşları tərəfindən təmiz hava aylığı çərçivəsində şəhər ərazisində növbəti profilaktik tədbir keçirdi. Tədbir zamanı atmosferi normadan artıq çirkləndirən avtomobillərin ixrac etdiyi dəmqazı xüsusi qurğu ilə yoxlanılıb. Ekoloji normalara cavab verməyən avtomobil sahibləri inzibati qaydada məsuliyyətə cəlb olunublar. Təmiz hava aylığı çərçivəsində keçirilən tədbir zamanı şəhər ərazisində 40 sürücü barəsində inzibati xətalar məcəlləsinə uyğun protokol tərtib edilib. Həmçinin Sumqayıt şəhərində yol polislərinin cari il ərzində intizamsız sürücülərə qarşı keçirdikləri profilaktik tədbirlər zamanı 48.284 protokol tərtib edilib. O cümlədən avtomobili sərxoş vəziyyətdə idarə edən 370. Saxla işarəsində məhəl qoymayaraq tabisizlik göstərdik. Yüksək sürətlə avtomaşını idarə edirsiniz. Niyə ispirtli içki qəbul edib sərxoş halda avtomaşını idarə edirsiniz? Etiraf edirsinizmi ispirtli içki qəbul edib avtomaşını idarə edirsiniz? Narkotikin təsiri altında sükan arxasında əyləşən 128, sürücülük hüququ olmayan 110, avtoxuliqanlıq edən 5, polisin qanuni saxla əmrinə tabi olmayan 23, yük və sərnişin daşıma qaydalarını pozan 202, dayanma durma qaydalarını əməl etməyən sürücülər barəsində 25.139 inzibati protokol tərtib edilib. Avtomobilinə əlavə avadanlıqlar quraşdıran, eləcə də digər yol hərəkəti qaydalarını pozan sürücülər barəsində də müvafiq tədbirlər görülüb. Sumqayıt şəhər ərazisində yol hərəkəti qaydalarını kobud şəkildə pozan intizamsız sürücülərə qarşı profilaktik tədbirlər mütəmadi olaraq davam etdiriləcək.